Keçirilən əməliyyat axtarış tədbiri nəticəsində Elsəvər Qeybəliyev ve Cavidan Xaseyevin narkotik vasitənin təsiri altında avtomobil idarə etməsi müəyyən olunub. Bundan başqa monitoring zamanı bir qrup gəncin özünə məxsus avtomobillərlə qadağan edilməsinə baxmayaraq avtomobilə konstruksiya dəyişikliyi etməsi faktı da ortaya çıxıb. Sözü gedən bir qrup gənc barəsində qanunun müvafiq tədbir görülüb. Nazir Quliyev, Elgiz Abdurrahmanov, Dünya TV.